Beşinci elementdə peşəkar idmançılar. Bu medalları kazanmak için neye qurban vermeye lazım? Ne kadar qurbanları olur? Şahin Atamov. Ne kadar öz yerini bilsən, ne kadar baş aşağı olsan, o kadar sən daha da zirvələrə qalxa bilərsən. Pərviz Abdullayev. Kimsə sənə sataşsa, cevabını verə bilərsən heç olmasa. 100%. Fikirləşmədən bil ki, həmin adam artıq yerdə uzanıbdır. Qiymətin deyin də. 20.000 manata başlayacaq. 20.000 manata. Hər kəmbərin dəyəri. Sağ olun, siz qonaqlarımız. Ayxan Mamayev. Dünya və Avropa çempionu, Şöhrət Ordunu mükafatçısı. Hər zaman çalışacağım, bayrağımızı ucaldıb himnimizi səsləndirəm. 24 iyul, saat 23.40-da.